Hər birimiz bir gün əzizlərimizin çiynində torpaq altında gedəcəyik. İnsan var olub bir gün dünyadan köçmək üçün. Sadəcə olaraq bəzi insanlar ölümlərini özləri seçir. Özləri hansı şəkildə öləcəyini seçirlər, könüllü şəkildə seçirlər və qurban gedirlər. Ümumiyyətlə, var olmanın fəlsəfəsi qurban verməkdir. Allah bizə nəyisə veribsə, onu ona ən layiqli şəkildə qaytarmaqdır həyatın qayəsi. Həyat qurban vermək meydanıdır. İnsan bütün malik olduqlarını qurban vermək haqqında düşünməlidir. Onsuz da verilənin hər biri alınacaq, mütləq alınacaq. Onsuz da alınacaqsa, insanı əsas düşündürən bu məsələ olmalıdır ki, bunu hansı şəkildə könüllü özüm təqdim edim Yaradana, Allaha. Və xoş o insanların halına ki, Allahın verdiklərini Allaha ən layiqli şəkildə qaytara bilirlər. Və şəhidlər bu işin zirvəsindədir. Şəhidlər öz varlıqlarını qurban gətirirlər. Hər birimiz bir gün əzizlərimizin çiynində torpaq altında gedəcəyik. İnsan var olub bir gün dünyadan köçmək üçün. Sadəcə olaraq bəzi insanlar ölümlərini özləri seçir. Özləri hansı şəkildə öləcəyini seçirlər, könüllü şəkildə seçirlər və qurban gedirlər. Ümumiyyətlə, var olmanın fəlsəfəsi qurban verməkdir. Allah bizə nəyisə veribsə, onu ona ən layiqli şəkildə qaytarmaqdır həyatın qayəsi. Həyat qurban vermək meydanıdır. İnsan bütün malik olduqlarını qurban vermək haqqında düşünməlidir. Onsuz da verilənin hər biri alınacaq, mütləq alınacaq. Onsuz da alınacaqsa, insanı əsas düşündürən bu məsələ olmalıdır ki, bunu hansı şəkildə könüllü özüm təqdim edim Yaradana, Allaha. Və xoş o insanların halına ki, Allahın verdiklərini Allaha ən layiqli şəkildə qaytara bilirlər. Və şəhidlər bu işin zirvəsindədir. Şəhidlər öz varlıqlarını qurban gətirirlər. Hər birimiz bir gün əzizlərimizin çiynində torpaq altında gedəcəyik. İnsan var olub bir gün dünyadan köçmək üçün. Sadəcə olaraq bəzi insanlar ölümlərini özləri seçir. Özləri hansı şəkildə öləcəyini seçirlər, könüllü şəkildə seçirlər və qurban gedirlər. Ümumiyyətlə, var olmanın fəlsəfəsi qurban verməkdir. Allah bizə nəyisə veribsə, onu ona ən layiqli şəkildə qaytarmaqdır həyatın qayəsi. Həyat qurban vermək meydanıdır. İnsan bütün malik olduqlarını qurban vermək haqqında düşünməlidir. Onsuz da verilənin hər biri alınacaq, mütləq alınacaq. Onsuz da alınacaqsa, insanı əsas düşündürən bu məsələ olmalıdır ki, bunu hansı şəkildə könüllü özüm təqdim edim Yaradana, Allaha. Və xoş o insanların halına ki, Allahın verdiklərini Allaha ən layiqli şəkildə qaytara bilirlər. Və şəhidlər bu işin zirvəsindədir. Şəhidlər öz varlıqlarını qurban gətirirlər. Hər birimiz bir gün əzizlərimizin çiynində torpaq altında gedəcəyik. İnsan var olub bir gün dünyadan köçmək üçün. Sadəcə olaraq bəzi insanlar ölümlər